Salam dəyərli izləyicilər, Binə qəsəbəsində 218 nömrəli məktəbin arxasında sizlər üçün gözəl, möhtəşəm bir çataqlı evimizin təqdimatına gəlmişəm dəyərli izləyicilərimiz. Gördüyünüz kimi evimizin çöl görünüşüdür. Həyətin sahəsi belə sağına da arxasında keçid var evimizin bu formada. Bax belə bir həyətin sahəsidir. Buradan darvazasıdır maşın daxil olmaq üçün. Daxil olaq evimizin içi ilə sizə tanış edeyim dəyərli izləyicilər. Daxil olduqda belə bir koridor qarşılayır. Evimiz 3 otaqdan ibarətdir. Tam təmirli evdir dəyərli izləyicilərimiz. Solda bax belə bir mətbəx qarşılayır. Gördüyünüz kimi geniş bir mətbəx. Sağda isə geniş bir qonaq otağı qarşılayır dəyərli izləyicilər. Burada bir yataq otağımız. Burada isə ikinci bir yataq otağımız. Burada sanuzel sanitar qovşağımız. Burada da bir daha qeyd edirəm, mətbəximizdə dəyərli izləyicilərimiz bütün kanallar var. Su, işıq, qaz, internetinə qədər qiymət 55 min manat. Real alıcıya gözəl bir endirim olacaq. Ətraflı məlumat üçün əlaqə saxlaya bilərsiniz. İnşallah otaqlar da çox genişdir dəyərli izləyicilər.